1960-cı illərdə Tiflisdə müsəlman qəbirstanlığı dağıdılaraq botanika bağı salındı. Məzarlığın əl dəyməyən hissəsində bir qəbir salamat qaldı. 1878-ci ilin qışında burada uyuyan insanın dəfn mərasimi belə böyük problemlərlə üzləşmişdi. Xurafatın, dini savadsızlığın kəskin əleyhdarı olduğu üçün Tiflis dindarlarının onu görməyə gözü yox idi. Bu səbəbdən o müsəlman qəbirstanlığının ən uzaq hissəsində dəfn edildi və elə ona görə onun qəbri toxunulmaz qaldı. İlk milli qəzet yaratmaq ideyası ona məxsus olsa da, Rusiya hökuməti buna icazə verməyib. Şərqin ilk dramaturgu, ilk nasiri, ilk ədəbiyyat nəzəriyyəçisi və ilk ədəbi tənqidçisi Mirzə Fətəli Axundzadə. Rus, fars və ərəb dillərində yazıb oxuyurdu. Gəncədə Molla Seyyid Pişnamazzadə və böyük alim Mirzə Şəfi Vazehin tələbəsi olub. İslam hüququnu, məntiqi, xəttatlığı, şərq ilimlərini öyrənib. 8 ay Şəkidə Rus məktəbində təhsil alandan sonra 1834-cü ildə atası Axund Hacı Ələsgər Fətəlini Tiflisə aparır. Orada Qafqaz canişini Baron Rozenin qəbuluna düşürlər. Canişin gənc Axundzadəni tərcüməçi vəzifəsinə götürür. Rəsmi məktublarda rütbəsi ilə yanaşı, soyadı Axundov kimi göstərilsə də, yazdığı əsərlərin və məktubların hamısını Axundzadə soyadı ilə imzalayıb. 1850-55-ci illərdə 6 komediya yazıb və bununla bütün şərq xalqlarının tarixində ilk dəfə olaraq dram janrının əsasını qoyub. Dramaturgun Məhəmməd Füzuli ədəbiyyatı haqqında sözləri hələ də ciddi mübahisələrə səbəb olur. O yazırdı, onun xəyalatında əsla təsir qüvvəsi yoxdur, ancaq Nazim Ustaddır. Mirzə Fətəli Füzulini inkar etməyib, lakin qəzəlin dövrünün artıq bitdiyini deyib. O hesab edirdi ki, qəzəl bir fərdin əhvalını əks etdirir, ədəbiyyat isə cəmiyyətin əhvalını əks etdirməlidir. Şeir yaradıcılığında səbuhi təxəllüsündən istifadə edib. Əkinci qəzetində məqalələri 5-6 dəfə çap olunsa da, Həsən bəy Zərdabi ilə məktəblərin açılması məsələsində fikirləri üst-üstə düşmürdü. 1857-ci ildə Mirzə Fətəli Axundzadə deyir ki, mövcud ərəb qrafikalı əlifba bizə yaramır və ilk dəfə olaraq əlifba sahəsində ciddi islahatların lazım olduğunu bəyan edir. Buna görə ona hətta kafir deyirlər, çünki Mirzə Fətəli Quranın əlifbasını dəyişmək istəyir. O hesab edirdi ki, əlifba Avropalılardakı kimi olmalıdır. Qadınlara azadlıq, qızların məktəblərə getməsini tələb edirdi. Yeganə oğlunu təhsil almağa Peterburqa yox, Brüsselə göndərdi. Əsərlərində yazırdı ki, artıq rus dilini də bilmək kifayət deyil, fransız dilini də bilmək lazımdır. Məzarının üzərində yazılıb ki, 26 fevral 1787-ci ildə Tiflisdə vəfat edib. Mən xalqı sevən, canımı bu yolda qurban verməyə hazır olan bir insanam. Mirzə Fətəli Axundzadə, bizim Azərbaycanlı.